bundan evvel Azerbaycan'ın tarihi ərazisi olan Zengezur mahalına daxil olan Qafan, Gürüz, Qarakilsə ve Mehri rayonları Ermənistana verildi. 115 müsəlman kendi yerle yeksan oldu. 4472 kadın ve uşaq ermeni silahlıları tarafından vahşiliyle qətlə yetirildi. Bununla da Zengezur adı xəritədən tamamıyla silindi. Bu tarixi ədalətsizlik Naxçıvanın belə digər Azərbaycan torpaqlarından ayrı salınması ilə yekunlaşdı. Lakin biz Zengezuru nə beynimizdən, nə də ürəyimizdən silə bildik. Prezident İlham Əliyev hər çıxışlarında Zengezurun Azərbaycandan qoparılaraq ayrı salınmasını mütləq xatırladırdı. Bu böyük ədalətsizlik idi. Çünki Zengezur tarixi, əzəli Azərbaycan torpağıdır. Zengezurun o vaxtki əhalisinin mütləq əksəriyyəti Azərbaycanlılar idi. Zengezurun bütün yaşayış məntəqələrinin adları Azərbaycan adları idi. Ona görə bu qərarın qəbul edilməsində Azərbaycan xalqına olan ədalətsizlik və qərəz əsas rol oynamışdır. Bu ədalətsizlikdir, bu sağalmayan yaradır. Ancaq mən tam əminəm ki, vaxt gələcək və biz Azərbaycanlılar bütün tarixi torpaqlarımıza qayıdacağıq. Zengezurun parçalanmasından dönə-dönə danışan, illər keçsə də unudulmasına imkan verməyən dövlət başçısı faktları ortaya qoymaqla sanki hər gün daha bir addım Zengezura yaxınlaşırdı. Gələcək yol xəritəsini də məhz bunun üzərində qururdu. Lakin 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsindən sonra əldə olunan qələbə paradında prezident qalibiyyətimizi elan edərkən tarixə bir də nəzər saldı. Biz o ərazilərə qayıdacağıq deməklə insanları sanki addım-addım buna hazırladı. Ermənistanın kapitulyasiyasından sonra 10 noyabr bəyanatı, xüsusilə də bəyanatın 9-cu bəndi bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılmasını şərtləndirdi. Biz artıq Zengezurun bir addımlığındayıq. Çünki bu yaxınlarda prezidentin Azərbaycanda Şərqi Zengezur iqtisadi rayonu yaratmasına dair fərmanı tarixi həqiqətin bərpa olunmasını təsdiqlədi.